Bakı Beynəlxalq Multikulturalizm Mərkəzində Azərbaycan Milli Mətbuatının 143-cü illik münasibəti ilə yerli kütləvi informasiya vasitələri üçün dəyirmi masa keçirilib. Bakı Beynəlxalq Multikulturalizm Mərkəzinin icraçı direktor əvəzi Rəvan Həsənov Milli Mətbuat Günü münasibəti ilə bütün media nümayəndələrini təbrik etdi. Bildirdi ki, müasir dövrdə mətbuat müstəqil dövlət, sivil, demokratik vətəndaş cəmiyyəti quruculuğunda, iqtisadi və sosial islahatların həyata keçirilməsində, cəmiyyətdə sosial ədalət və şəffaflığın təmin edilməsində, insan hüquqlarının müdafiəsində, həmrəlik və tolerant mühitin yaradılmasında, milli şuurun, siyasi mədəniyyətin və bütövlükdə sağlam mənəvi dəyərlərin formalaşmasında mühüm rol oynayır. Media nümayəndələri göstərilən diqqət və qayğıya görə minnətdarlıq ifadə etdilər. Multikultural dəyərlərin təbliğində daha yaxından iştirak edəcəklərini diqqətə çatdırdılar. Milli Mətbuat Günü münasibəti ilə Bakı Beynəlxalq Multikulturalizm Mərkəzi multikultural dəyərlərlə bağlı yazılara və reportajlara görə bir qrup media nümayəndələrini mükafatlandırdı.